Ağstafa polisinin keçirdiyi əməliyyat axtarış nəticəsində rayonda 4 gün ərzində 2 oğru dəstə tutulub. Ötən həftənin şənbə günü bir neçə mağazaya qənim kəsilən 4 nəfərdən ibarət dəstə yaxalanıb. Bugün isə oğurluqla məşğul olan daha 2 nəfər saxlanılıb. Rayonun Dağkəsəmən və Eynalı kəndlərindən oğurluq edən rayon sakini Seyidov Məhərrəm Raqifoğlu və Xəlilov Elnur Familoğlu qabaqcadan əlbir olaraq qrup halında oğurluq edərkən saxlanılıb. Ağstafa rayon polis şöbəsinin əməkdaşları tərəfindən aparılmış əməliyyat istintaq tədbirləri nəticəsində Ağstafa rayonu Vurğun qəsəbə sakini 1991-ci il təvəllüdlü Seyidov Məhərrəm Rafiqoğlu və Ağstafa rayonu Dağkəsəmən kənd sakini Xəlilov Elnur Familoğlu qabaqcadan əlbir olan bir qrup şəxs halında 10.02.2016-cı il tarixdə 11.02.2016-cı il tarixə keçən gecədə Ağstafa rayonu Eynalı kənd sakini Abbasova Şəhlə Zirəddin qızına məxsus ərzaq malları dükanına müxtəlif növ məhsulları bir ədəd bankomat kartını oğurlamışlar. Bundan başqa onlar 17 fevral 2016-cı il tarixdə 18 fevral 2016-cı il tarixə keçən gecə saat 02 radələrində Ağstafa rayonu Dağkəsəmən kənd sakini Məmmədov Salih Naryad oğluna məxsus Ağstafa rayonu Dağkəsəmən kənd ərazisində yerləşən Sinar marketdən Modens MMC-yə məxsus emanat aparatını gizli olaraq talamağa cəhd göstərmişdir. Dağkəsəmən Eynalı kəndində. Nə götürmüşsün mağazadan? Pul, siqaret. Yəni artıq bax 3 ildən 7 il. Hayır, dəyməz. Heç kimə də məsləhət bilmirik. Bir də olmaz səhv eləmişik. Heç kimə də məsləhət bilmirik. Peşmanıq. Nə deyək bundan artıq? Başqa sualımız yoxdur. Hansı mağazalardan nə götürmüşsünüz? Heç siqaret Dağkəsəməndən, Eynalıdan siqaret pul, vəsiyo. Qabaqcadan o mağazini müşahidə eləmişdiniz, yoxsa necə? Belə birdən-birə ki, deyək plan qurmuşuq və yaxud nəsə yox. Birdən-birə indi şeytandır. Şeytana nələt. Faktla bağlı Ağstafa rayon polis şöbəsində istintaq davam edir. Cabir Məmmədov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Ağstafa.